Qasım Süleymaninin qətlində şübhəli bilinən şəxs edam olundu. İran CIA-ya casusluq etməkdə və güc qüvvələrinin komandanı General Qasım Süleymaninin yeri haqqında məlumat ötürməkdə ittiham olunan şəxsi edam edib. Tasnim agentliyinin məlumatına görə, bugün səhər edam olunan Mahmud Müsəvi, Məclin həmçinin İsrail Kəşfiyyat Agentliyi Mossad'da da işlədiyi iddia olunur. Bununla yanaşı bildirilib ki, məhkum barədə Süleymaninin ölümündən əvvəl açılan cinayət işinin ABŞ-ın keçirdiyi əməliyyatla əlaqəsi olmayıb. Xatırladaq ki, yanvar ayının 3-də gecə Bağdad aeroportu yaxınlığında ABŞ pilotsuz uçuş aparatı ilə endirilən raket zərbəsi nəticəsində İran İslam İnqilabı Keşikçiləri Korpusunun güc qüvvələrinin komandanı General Qasim Süleymani öldürülmüşdü. Ölkədə və dünyada baş verən hadisələrdən daha tez xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları bəyənməyi və şərh bildirməyi unutmayın.